Hazırda Şuşaya səfər edən turistler sadəcə bir neçə saat ərzində oranı gəzə bilirlər. İllərlə həsrətində olduğumuz şəhəri gəzmək, havasını içimizə çəkmək, əsrarəngiz mənzərələrindən zövq almaq üçün bu müddət etiraf edək ki, çox azdır. Amma şad xəbərimiz var, tezliklə vətəndaşlarımız Şuşaya turizm məqsədli səfərlər edə, eləcə də bir çox turistik xidmətlərdən bəhrələnə biləcəklər. Şuşaya turizm məqsədli səfərlər reallaşdırılacaq. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycan Turizm Sammiti 2022-də çıxışı zamanı deyib ki, vətəndaşlarımız digər yerlərə olduğu kimi Şuşaya da turizm səfərləri edə biləcəklər. Agentliyin sədri Qarabağın turizm potensialının öyrənilməsi, reallaşdırılması, tanıdılması üçün çox istiqamətli tədbirlərin icra olunduğunu bildirib. Artıq bir neçə layihələrin icrasında başlanılıb. Bu ilin mart ayında Suqovuşanda Cənab Prezidentin iştirakı ilə turizm kompleksinin təməl qoyma tədbiri baş tutdu. Eyni zamanda Ağdamda tarixi Şahbulaq qalası ətrafında turizm üzrə ilkin rekreasiya infrastrukturu qurulub. Şuşa şəhərinin və Daşaltının Füzuli, Xocavənd, Cəbrayıl, Zəngilan, Qubadlı, Kəlbəcərində turizm imkanlarının qiymətləndirilməsi aparılıb və müvafiq inkişaf strategiyaları və fəaliyyət planlarına inteqrasiya edilib. Yaxın günlərdə Şuşaya turizm məqsədli səfərlərin təşkili üçün işlərimizi yekunlaşdırmaq üzrəyik. Fuad Nağıyev 2026-cı ilə qədər ölkəmizin turizm gəlirlərinin 4 dəfə artacağını deyib. Hədəfimiz 2026-cı ildə Azərbaycana səfər edən xaricilərin sayını 4 milyon nəfərə, ölkə daxilində turizm səfəri edən yerli vətəndaşların sayını isə 6 milyon nəfərə çatdırmaqdır. Hesab edirik ki, 2026-cı ildə cəmi turizm xərcləmələri 2021-ci ildə müqayisədə 4 dəfə artaraq 11,2 milyard manata çatacaq. Bunun da 49% yaxud 5,5 milyard manatı əcnəbi turistlərin xərcləmələrin payına düşəcəkdir. Qeyd edək ki, bugün keçirilən Azərbaycan Turizm Sammiti 2022 panel iclaslarla davam edib. Şahla Poladova, Cabbar Qaryağdıoğlu, Xəzər Xəbər.